Konfutsinin belə bir deyimi var. Qaranlığı söyməkdənsə dur bir şam yandır. Quba şəhər sakini Elnur Zeynalov bu deyimə əməl edənlərdəndir. Əvvəl yaşadığı ərazinin problemlərinə diqqət çəkməyə çalışan Elnur daha sonra həmin problemlərin həllini də öz üzərinə götürüb. Onun bu nümunəvi fəaliyyətini isə əməkdaşımız Rauf Əhmədov işıqlandırıb, bir çoxlarına örnək kimi göstərməyə çalışıb. Müsahibim Quba şəhər sakini Elnur Zeynalovdur. Əsas peşəsi rəssamlıq olan Elnur son bir ildə Qubada daha çox blogger kimi tanınır. O şəhər ərazisində sakinləri narahat edən problemləri ictimailəşdirmək və həllinə səy göstərməklə əsl vətəndaşlıq mövqeyini nümayiş etdirir. Son günlər ictimailəşdirdiyi sadə problemlərin aidiyyatı qurumlar tərəfindən həll edilmədiyini gördükdə isə bu məsələləri özü aradan qaldırmaq qərarına gəlib. 50-yə yaxın belə açıq luklar var. Və mən də qərara gəldim ki, evdə belə bir dəmir gəlsin. Ən azından uşaqların xatirindən bunun qarşısını alım. İçərisini təmizləmişəm. İçərisi dolmuşdur, bayaq təmizləmi. Və vətəndaşlıq borcunu yerinə getirərək, üzvətmirlər, üzvətmirlər. Bunun qarşısı alınmalıdır. Gördünüz nə qədər oldu. İndi sizləri keçmək də olar. Maşınlar da artıq quyuya düşmüşdü. Çəkdiyim videolarda demək olar ki, çoxunun müsbət halların müşahidə elədik. Maalesef ki, belə düzəlməyən işlər də var və özüm qərara gəldim ki, şəxsən özüm planın düzəlməsində iştirak edeyim, imkan dərəcəsində əlimdən gələni etdim. Dövlət daima diqqət yetirir. Quba turistik zona olduğuna görə, qədim xanlıq mərkəzi olduğuna görə diqqətə layiqdir. Maalesef ki, müəyyən bir məsuliyyətsiz insanlar onlara göstərilən etimadı doğrultmurlar. Görürsünüz, doğrultsaydılar bu halda olmaz idi. Yəni, bəli, bəli, doğrultmurlar. Ona görə də bu elə demək olar ki, pis haldır, pis haldır. Düzəlsə problemlər gözəl olar. Əgər o insanlar işləyə bilmir, öz işlərin layiqincə yerinə gətirə bilmirsə, gözəl insanlara əvəz oluna bilər. 1997-ci ildə hərbi xidmətdə olarkən düşmən təxribatının qarşısını alan zaman yaralanan və ikinci qrup əlil olan Elnur 260 manat təqaüd alır. Müsahibim deyir ki, Qubada həllini gözləyən onlarla sadə problemlər mövcuddur. O, aidiyyatı qurumlardan fərqli olaraq bu problemləri həll etmək istəsə də 260 manatlıq təqaüdü buna imkan vermir. Mən imkan dərəcəsində, imkanım nəyə çatır, balaca həcmli luklara çatır. Buna, bu, xüsusən də bu luk, belə luklar çoxdur. Bunların həcmi böyükdür. Buna imkanım çatmaz. İmkanım çatsaydı düzəltərdim. Düzəltərdim çox məmuniyyətlə. Amma aidiyyatı orqanlar buna məşğul olmalıdırlar. Bu demək olar ki, katastrofadır. Nə qədər insanlar burada xəsarət, analarımız, bacılarımız, uşaqlarımız, körpələrimiz düşür bura, xəsarət alırlar. Bunun təmiri belə bir çətindir, yoxsa niyə eləmirlər? Məsuliyyətsizlik. Məsuliyyətsizlik. Bunu mən başqa... Çünki dövlət Qubanın inkişafı üçün hər şey ayırır. Bütçə ayırır. Sadəcə olaraq insanların onlara göstərilən etimadı doğrultmurlar. Baxın, göz qabağını. Bəli, Quba avtovaz strateji yoldur. Buradan keçməyən qonaqlar, insanlar gəlir bütün rayonlara, şəhərlərə buradan avtobuslar gedir. Baxın, vəziyyət bu yerdədir. Elnur Zeynalovun nümunəvi vətəndaşlıq mövqeyini Quba sakinləri də yüksək qiymətləndirirlər. Bu, o adam eləyə bilir ki, bu. Mən başqa cür demirəm. Bu adam özü Allaha yaxındır və Allah da onu çox istəyir ki, o bu işləri görə bilir. Belə övladlarımız, yəni bina, bütün bina götürəndə, mən belə hesab edirəm, bina 4 dənə sütunun üstündə dayanır. Amma barlar çoxdur. Elnur kimi övladlar elimizin, obamızın, torpağımızın sütunlarındandır. Sütunlarını. Allah var eləsən hələ kimlərin. Və çox yaxşı olardı ki, Elnur tək olmasın. Çox qəşəng, Allah canı sağ olasın, Allah ona ömür versin. Belə olanlar bizə lazımdır. Belə gözəl insanlar bizə lazımdır. Yəni ki, Allah köməsin, Allah ona dəstək olsun. Allah ona can sağ versin.
Onu da bildirək ki, Elnur Zeynalovun əsas peşəsi rəssamlıqdır. O bu sahədə də dövlətə və ölkə rəhbərliyinə sevgisini özünə məxsus şəkildə nümayiş etdirib. Belə ki, bir neçə il öncə Elnur Baba Dağı ətrafında 3800 metr yüksəklikdə olan 3 ayrı zirvədə Ulu Öndər Heydər Əliyev, Prezident İlham Əliyev və 1-ci Vitse-Prezident Mehriban Əliyevanın rəsmini qaya üzərinə çəkib. Həddindən artıq sərt olan bu zirvələrə indiyə kimi heç kim çıxmayıb.